Hər vaxtınız xeyir olsun, dəyərli əmvətənlər, dəyərli Azərbaycan xalqı. Öncəliklə deyim ki, PAS TV və Mübariz TV-yə abunə olmağı unutmayın. Çünki mən siyasi fəal, mən siyasi blogger Süleyman Süleymanlı dayanmadan, gecə gündüz bilmədən son zamanlar baş verən, ümumiyyətcə son zaman, əvvəlki zaman, gələcək zaman bütün bu proseslərin, belə deyim, bu problemli proseslərin Azərbaycanda baş verən problemli proseslərin hər zaman işıqlandırmağa çalışmışam, çalışıram və inşallah ki, çalışacağım da. Onun üçün PAS TV və Mübariz TV-yə abunə olmağı bəyənib, paylaşıb, nə bilim, rəy yazıb, xoşun gəlmir qardaş, dislike elə. Amma çalışın ki, yəni, söhüşə yol verməyin. Mən zaten kommentləri yəni, oxumuram, mənim elə bir vaxtım yoxdur, yəni duram orada. 1000, 2000, 3000 komentlər oxuyam, yaxud necəsə. Amma ara sıra bəzilərinizin indi yazdığınız o təhqirlər, söhüşlər, kim olduğunuzla bərabər, təbii ki, bizim adminlər, bizim qrupa, bunun üstü işləyirlər, atırlar, artıq fləşqalar dolur. Amma ev yox, yəni biz bilirik nə iş görürük, inşallah gün gələcək, dokumentalini, subrutalini, filan vaxt, filan yerdə, filan kəs. Filan ID ilə filan kəsə nəsə yazmışsan, nə varmışsan, nə inəmsən. Bu da öz yerində. Bugün bir video çəkmək qərarına gəldim. Yəni, hər zamanki kimi. Bu DTX var. İndi nazir gəlibdir. Əlin Ağiyev. Özünü kral hesab eləyir, karol hesab eləyir. Kral ola bilər də indi səhər tezdən ona kimsə, yaxud elə Süleymanın özü, sabahın xeyir kral deyib bir video çəkə bilər. Hə, nə olar ki? Bildinizdə nə demək istədim? Hə, məsələ onlar kraldılar. Əli Nağıyev, sən gəldiyin yeri yəqin ki, unutmamışsan da, pidaraz. Niyə görə səni belə təhqir eləyirəm, niyə görə səni belə sərt tənqid eləyirəm? Çünki doğrudan da sən petuxsan. Bunun başqa bir adı, başqa bir familiyası yoxdur. Yəni, Əli Nağıyev, Petux Nağıyev, nə bilim, nətər deyim sənə, bildin də. Sən özün korrupsioner bir paskudan biri olmuşsan, indi gəlib. İcra başçılar, obrislər, bubrislər, nə bilim, nə qarır, neyinir, tutursan, neyinirsən. Bu, normal dövlətdə yaxşı qarşılanır, ancaq sənin üçün yox, bidar az. Ümumiyyətcə, Əlin Ağayev, sənə bir dənə söz demək istəyirəm ki, mən səni kişi gözündə yəni görmürəm, nə bildin, nətər, belə bazburatdı, detixan, naziri, nətər, necəzə. Sənin kişi yox, ümumiyyətcə, sənə kişi deyənin kişiliyinə tüpürüm. Gör, ha, üç mərtəbəlidir bu. Sənə kişi deyənin kişiliyinə tüpürüm. Aydın oldu sənə. Götüyə başa yelləmə. İnqilab günü hamınızın peçin odun qoyulacaq. Qəşək qoyulacaq, yaxşı qoyulacaq, nətər qoyulacaq, demokratik məhkəmə qarşısında mı qoyulacaq, nəyin qabağında nə qoyulacaq. Amma Əlin Ağayev sənsən və səni kimi pidarazların dalın dağıdacaq. Aydın oldu. Va belə. İndən sonra hamınıza va belə video çəkib belə peçinizə pas soxacam pidaraz sürüsü bilət. Kimsiz əlsiz, şərəfsiz vicdansızlar. Bu xalqı nə günlə, nə yerinə qoymuşsunuz, hə? Yob bana. Hə? Niyə elə kişilikdən, mənlikdən danışırsınızsa, niyə o padvallarda heç nə eləməmiş mahsum milləti, mahsum xalqı niyə incidirsiniz? Hə? Niyə məmurun övladların birini tutub aparıb ağzına vermirsiniz? Çünki məhz sizin ağzınıza biz verəcək, rahat olun. Giş köpək oğlun balaları. Siz içsiniz, siz itdən əmələ gəlmişsiniz. Siz it spermasından əmələ gəlmişsiniz. Birisiz barmaqla belə-belə eləyib sizi anağız doğub. Doğmuyub və sıçıb sizi bilət. İndən sonra belə videolar gəlir. Giş köpək uşağı. Sizin mənəviyyatınıza, şərəfinizə tüpürüm, hə? Əlin Ağayev. Sən kişi sənə, sənə kişi deyən sortuna lənət. Sənə kişi deyən ağzına qablayım. Vilayət Eyvazov, hazır ol, sənə də peçinə pas soxacam, odun qoya gəlir. Oğraş, balalar, oğraş. Bu xalqı kim incitsə indən sonra, babelə, video açıb hamınızın ağzına babelə verəcəm.